2020 yılında mən 4-cü kursu bitirmişim. İndi mənə 1 il tamamdır ki, mənə diplom vermir. Aytac Mirzayeva Təfəkkür Universitetindən məzun olan və 1 ildir ki, diplom ala bilməyən onlarla tələbədən biridir. Qəbələdən gəlib, Təhsil Nazirliyi qarşısında etiraz edən tələbə deyir ki, 2016-cı ildə universitet seçimi vaxtı Abituriyent jurnalında Təfəkkür Universitetinin də adı olduğu üçün elə həmin universiteti seçir və ora daxil olur. İkinci semestrdə isə Təhsil Nazirliyindən bildirilir ki, Təfəkkür Universiteti ləğv edilib və onları Odlar Yurdu Universitetinə köçürürlər. Tələbələrin bəzisi Odlar Yurdu Universitetinə keçsə də, bir qismi təhsilinə Təfəkkür Universitetində davam edir. Lakin diplom verilmək məsələsində həm nazirlik, həm də universitet məsuliyyəti özlərindən atır. Təfəkkürə gedirsən, Təfəkkür Nazirliyini sizə göndərir, nazirliyə gedirsən, odlara yolluyor. Odlara gedirik, odlar bizə deyir ki, gəlib oxumalısınız, falan qədər imtihanlar verməlisiniz, üstəlik təhsil haqqı ödəməlisiniz. Mən niyə təhsil haqqı ödəməliyəm? Aytac Mirzayeva deyir ki, atası 1-ci Qarabağ müharibəsi iştirakçısı olduğu üçün onun təhsil haqqı dövlət tərəfindən ödənilib. Mənim Təfəkkürdə oxuyan müddətdə mənim 4 il təhsil haqqımı Əhalinin Əmək və Sosial Müdafiə Nazirliyi ödəyib. Əgər Təfəkkür bağlanmışsa mənim niyə pulumu ödəyirdi? Dövlət deyərdi ki, ora bağlanıb da sənin pulun keçmir. Mən də işimi bilərdim ki, Təfəkkür Universiteti bağlanıb. Başqa bir problem isə hazırda hərbi xidmətdə olan tələbə yoldaşları ilə bağlıdır. Qrup yoldaşları onların da haqqının pozulduğunu deyir. Hamısı da Qarabağ müharibəsində vuruşub. Yəni necə lazımdırsa belə deyək, şücaət göstəriblər. Onlara heç olmasa sənə göndərsinlər, onlar əlavə qalmasınlar. Necə yəni diplomun təhsil haqqını ödəyə, nə kəsirlərin olmuyor. Niyə əlavə belə deyək əskəri çəkmədilər? Kimə görə? Bunlara görə. Sizin bu millətə yazığınız gəlsin. Bir də biraz vicdanınız varsa, əlinizi ürəyinizə qoyun, sizin bu millətə yazığınız gəlsin. Çünki sizə bu millətin balası xidmət eləyib. Niyə görə onlar bir diploma görə 6 ay orada qalmalı? Niyə? Ayın 31-nə kimi bu uşaqların vaxtı var. Nə qalıb? Bugün ayın 29-u, 2 gün vaxt qalıb. 2 gündən ya Təhsil Nazirliyi onlara test çaparaq hazırlayıb diplom verməlidir, ya da onlara sənət göndərməlidir ki, o uşaqlar qalsın. Niyə o uşaqlar 6 ay orada qalmalıdır? Kimə görə? Təhsil Nazirliyi etiraz edən tələbələri qəbul edib və onların adları, soyadları götürülüb. Problemin həlli üçün tələbələr Nazirliyə dəvət olunub və görüş avqustun 3-nə müəyyənləşdirilib.